Mən Məmməd Rəsul, 5 nömrəli uşaq incəsənət məktəbinin 6-cı sinif şagirdiyəm. İndi isə sizə əsərlərimi təqdim edəcəyəm. Bax, üstəsi invensiya mi major. Dahi Arman bəstəkarı Bax, musiqi tarixində Avropa musiqisini ümumiləşdirərək yüksək səviyyəyə qaldıran görkəmli şəxsiyyətlərdəndir. Sərbəst polifonik üslubun zirvəsi hesab olunan Baxın yaradıcılıq irsində klavir əsərləri əhəmiyyətli yer tutur. Klavir ifaçılığına böyük yeniliklər gətirən Bax, klavir üçün çoxsaylı əsərlər yazmışdır. Bax öz şagirdləri üçün yazdığı xüsusi polifonik piyesəni invensiya adlandırırdı. Çox səslinin mükəmməl nümunələrini yaradan bəstəkar 15-2 səsli və 15-3 səsli invensiyaları müəllifidir. Baxın 3 səsli mi major tonallığında yazdığı 3 səsli invensiyası hərəkətlidir. Mövzuda səslər ilk dəfə ekspozisiyada soprano, ikinci dəfə tenor, üçüncü dəfə isə bas səsində keçir. İlk dəfə soprano səsini sizlərə təqdim edirəm. İkinci dəfə tenor səsində keçir. Üçüncü dəfə isə bas səsində keçir. Sanata Haydn mi bemol major. Dahi Avstriya bəstəkarı Haydn klasik Viyana məktəbinin banilərindən biridir. Haydn musiqi tarixinə bir sosialların yaradısı və formalaşmasında mühüm rol oynayan görkəmli şəxsiyyət kimi daxil olmuşdur. Fortepiano üçün 52 sanatanın müəllifi olan bəstəkar sanatanın ən kamil klasik nümunələrini yaratmışdır. Bəstəkarın fortepiano üçün yazdığı mi bemol major sanatası Sanat Allegro forması klasik formaya əsasən ekspozisiya, işlənmə və rekviza bölmələrindən ibarətdir. İndi isə ekspozisiya bölməsini sizlərə təqdim edirəm. İşlənmə hissəsini sizə təqdim edirəm. Sanatanın birinci hissəsi 4-3 ölçüsündə Allegro non troppo tempində yazılmışdır. İki təzadlı və gərgin mövzuların qarşılaşdırılması əsasında qurulan sanatanın birinci hissəsi zəngin dinamikasına görə fərqlənir. Sanata Haydn tərəfindən Xanım Gezingerə həfz olunur. Qara Qarayev eskiz. Qara Qarayev Azərbaycan Bəstəkarlıq Məktəbinin görkəmli nümayəndələrindən biridir. Onun yaradıcılıq irsi çox zəngindir. Bir çox yanımlara müraciət edən bəstəkar bir-birindən gözəl, parlaq əsərlər yaratmışdır. Bəstəkar öz yaradıcılığında həyat həqiqətlərini, dövrün aktual problemlərini əks etdirmişdir. Bəstəkarın özünə məxsus olan musiqisi bütün dünyada geniş şöhrət qazanmışdır. Qara Qarayev bütün ömrü boyu instrumental canrı müraciət edən Qara Qarayev yeni üslub xüsusiyyətlərini yaratmışdır. Bəstəkarın musiqi konkretliyi melodik ifadəliyinə görə daim fərqlənir. Qara Qarayev xalq musiqimizin elementlərini müasir fikirlərlə təbliğ edərək böyük işlər görmüşdür. Bəstəkarın fortepiano üçün eskiz adlandırdığı əsər qeyri-adi üslubuna görə fərqlənir. Adından da göründüyü kimi eskiz əsəri lirik bir səhnənin təsvirini əks etdirir. Sanki payız fəslində xəzərlərin üstü ilə və yaxud yağışda addımlayan, keçmiş, lakin xoş hisslərini yadına salan bir obrazın siması yaradılmışdır. Bəstəkarın öz fikirlərinə görə isə dəniz kənarında xəyallara dalan bir obrazın dünyası yaradılmışdır. Eskiz əsəri caz üslubuna uyğun xarakterdə yazılmışdır. İndi isə sizə onu təqdim edirəm. Maraqlandırırdı. O, bir çox əsərlərində bu üslubun cizgilərindən məharətlə
istifadə edərək parlaq əsərlər yaratmışdır. Bunlara misal olaraq fortepiano üçün yazdığı fa majör preludiyası, kinofilmlərə çəkilmiş musiqilər və s. bunlar aiddir. Eskiz əsərində olan geniş diapazonlu melodiya və zəngin akord ardıcılığı bir-biri ilə uyğunluq təşkil edir. Alterasiyalardan geniş istifadə əsərin klasik caz üslubu ilə əlaqəsini parlaq şəkildə göstərir. Melodiyada olan cəld və hərəkətli keçidlər əsərin müasir üsluba uyğun yazıldığını göstərir. İndi isə sizə cəld və hərəkətli keçidləri təqdim edirəm. Eskiz əsəri sadə üç hissəli formadan ibarətdir və hər hissələrin cümlələri təkər quruluşudur. Hər cümlə 10 xanədən bir ibarətdir. Yəni cümlələrin əvvəli 1-ci xanəni, sonu isə 10-cu xanəni əks etdirir. İndi isə bunları sizə göstərəcəyəm. 1-ci xanə, yəni cümlələrin əvvəli. Cümlənin sonunu, yəni 10-cu xanəni sizə göstərirəm. Cümlələrin əvvəlində az dəyişikliyi olsa da, sonluqları olduğu kimi səslənir. Əsərin kadensiyaları, yəni sonluqları bənzərdir və hissələri bir-birindən ayırır. Rəngarəng, tez-tez və təkrar səslənən akordlar əsərin gözəlliyini daha da artırır. Eskiz əsərinin orta hissəsini 21-ci 34-cü xanələr əhatə edir. İndi isə orta hissədən sizə bir parça göstərirəm. Meloniyanın bir anda itiləşməsi, ritm dəyişikliyi, qəribə bir ab-havanın yaranmasına səbəb olur. Müxtəlif hissələrə bölünən orta hissə sanki həyəcanlı xarakterə malikdir. Əsərin 28-ci xanəsində isə əsarlı sekvensiyalı hərəkət sanki həyatının bitdiyini ifadə edir. İndi isə sizə onu təqdim edirəm. Əsər repriza vasitəsilə yenidən təkrarlanır, yəni birinci isə olduğu kimi səslənir. Tədadlılıq hiss olunur. Əsas tonallıq dominör olsa da, yenilənən tonallıqlar, rəngarəng akordlar əsərə gözəllik verir. Eskiz əsərini Qara Qarayev müasir üsluba uyğun və ifa tərzinə görə yazdığından ifaçıların diqqətini daim cəlb etmişdir. Eskiz əsərində Qara Qarayevin xəyal dünyasının müasir düşüncə tərzini həzin xatirələrlə qeyd etmişdir. Bu qədər.